Realda siz həmkarlarımız Məhərrəm İbrahimov və Siraj Abuşov bugün səhər saatlarında Kəlbəcər rayonun Susuzluq kəndində minaya düşüblər və elə hazırda mən də Siraj Abuşovun yaşadığı evin qarşısındayım. Qeyd edim ki, Siraj Abuşov Azərbaycan Dövlət Televiziyasının operator vəzifəsində çalışırdı. Hazırda mənim yanımda onun qardaşı Şirzad Səmədov var. Şizat, bir daha başınız sağ olsun, Allah rəhmət eləsin. İstərdik son məlumatları tamaşaçıların diqqətinə çatdırasan. Məlumat, yəni, mən də işdə idim. Eşitdim. Hazırda cənazəsi Siracın hardadır və nə zaman dəfn olması nəzərdə tutulur? Hazırda bizdə olan məlumata görə Gəncə şəhərinə gətirilir. Yəqin ki, cənazə sabah dəfn olunacaq. Təbii ki, çətindir sənə qardaşın haqqında danışmaq, amma ən azından bir iki kəlmə tamaşaçılara onun haqqında son xatirələrini bölüşərdin. Ən son nə zaman danışdınız və həmişə danışanda sənə nələr deyirdi? Qardaşım məndən bir yaş balacaydı mənim qardaşım. Hamı tanıyır onu. O hələ mənim bir sözümü ikinci dəfə çevirməyib. Mən nə demişəm, baş üstə olduğu qaqa. Qardaşım, mənim belimi qırdı. Başa düşürük, çətindir sənin üçün. Çox sağ ol, təşəkkür edirik. Bir daha Allah rəhmət eləsin. Bəli, qeyd edim ki, müsahibim Siraj Abuşovun qardaşı Şirzad Səmədov idi. Biz hazırda Siraj Abuşovun yaşadığı evin qarşısındayıq. Bir də xatırladım ki, bugün səhər saatlarında Kəlbəcər rayonunda Azərtacın əməkdaşı Məhərrəm İbrahimov, Azərbaycan Dövlət Televiziyasının operatoru Siraj Abuşov və onlarla bərabər rayon icra hakimiyyətinin nümayəndəsi Arif Əliyev qəzaya minaya düşərək həlak olublar və 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Təbii ki, bu xəbər bütün medianı, hər birimizi çox sarsıtdı. Mənim çatdıracaqlarım bu qədər. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.